diqqətlə möhtəşəm bir villa təqdim edəcəm sizə. Dəyərli dostlar, səhifəni bəyənin, like eləyin, zəhmət olmasa. Diqqətlə sonuna kimi videoya baxmağı xahiş edirəm sizlərdən. Sizlərə bu günləri Xırdalan şəhərində məktəbə, bağçaya, bütün yaşayış obyektlərinə yaxın bir ərazidə 3 mərtəbə, hətta deyərdim 4 mərtəbəli 480.000 manata 8 sot torpaq sahəsinin üzərində şəxsi özünə tikilmə, hər mərtəbə monolit beton, cüt daş, dəyərli dostlarımız cüt daşı da keçən bir sahə ilə, yəni 50-60 santlıq bir sahə ilə tikilmiş monolit betonla inşa edilmiş sizlərə şəxsi mülk təqdim eləyəcəm. 055 291 3565 mənim əlaqə nömrəmdir və möhtəşəm bir iqamətgah sizlərə təqdim edirəm. Xırdalan şəhərində yerləşir, 2-ci milyonerlər məhəlləsidir, geniş bir şəkildə həyətyanı sahəsi var, zamanının illərinin şəxsi tikilisidir. 2017-ci ildə özünə tikilmə bir mülkü sizə təqdim edirik, dəyərli dostlarımız. Geniş bir şəkildə həyətyanı sahəsi var, qarşı tərəfdən asfalt yolun üzərindən, qarşı tərəfdən qaraj sahəsinə avtomobil daxil etmək mümkündür. Bir neçə avtomobil daxil etmək olur, dəyərli dostlarımız. Və o sahədən evin yanına və arxasına keçid etmək mümkündür. Ev sahibi bildirdi ki, dəyərli qardaş, bu ərazini biz yay mətbəxi və terras sahəsi kimi nəzərdə tutmuşuq. Monolit betonla üzərisi, üst sahəsi örtülüb, istəsəz oranı terras kimi də düzəldə bilərsiniz. Yəni, yay eyvanı, belə deyim, yay mətbəxi kimi də düzəltmək mümkündür. Burada yerləşir yay mətbəxi, həyət üçün hamam, tualet, kombi otağı və digər sahələr. Bu sahə isə ümumilikdə, bu sahə isə baseyn, hovuz üçün nəzərdə tutulub, dəyərli dostlarımız. Hovuz üçün nəzərdə tutulub. Demək, evin tikintisində inşaat zamanı gedən armatur sahəsi, dəyərli dostlarımız, yəni buradadır, qalıqları buradadır. 12-likdən tutmuş 20-liyə kimi armatur sahəsi var burada. Yəni, istəsəz baseyn sahəsinin armaturunu istifadə edə bilərsiniz. Burada yerləşir artıq otaqlar, kombi otağıdır, mətbəxdir, həyət üçün hamam, tualetdir və çöldən ümumi evin üst fasadı ilə da sizləri tanış edirik. 1, 2, 3, 4 ədəd eyvan sahəsi var, hətta 5 ədəd eyvan sahəsi var. Evin içərisində isə 4 dənə hamam tualetdir. Yataq otaqlarının özünə məxsus da hamam tualeti var və adlı dəhliz vasitəsində də hamam tualeti var. Keçək evin içi ilə də sizləri tanış eləyək. Evin ümumi üst fasadı ağlay daşlarla örtülüb, dəyərli dostlarımız, ideal bir iş görülüb, Çox bahalı bir ağlay daşlar vurulub və pəncərə sahələri öz həyətyanı sahəsinə baxır. Pəncərə sahəsi də ikilidir, dəyərli dostlarımız. Bismillah eləyək, evin içinə daxil olaq. Koridor sistemlidir, otaqlara bölgülər dəhliz vasitəsilə nəzərdə tutulub. İstilik sistemin xətti, elektrik sistemin xəttinə kimi hamısı çəkilib. Demək olar ki, son bir işlər qalıb da, bu qaydada satış edilir və birinci mərtəbənin ümumi olaraq 28 ədəd radiator sistemi evin içərisində qalacaq, yəni alınıb hazır vəziyyətdədir. Burada yerləşir 65 kvadratlıq qonaq otağı, hər bir pəncərə sahəsinin altında istilik sistemin xətti nəzərdə tutulub, hər mərtəbə monolit betondur və ondan da əlavə rigerlərinə kimi dəyərli dostlarımız atılıb hazır bir vəziyyətdədir. Qiyməti sizlərə deyirəm, 480.000 manata 8 sot torpaq sahəsinin üzərində 9 otaqlı sizlərə mülk təqdim eləyəcəyik. Birinci mərtəbəyə məxsus birinci yataq otağı, burada yerləşir birinci mərtəbəyə məxsus sanitar qovşaq və keçək dəyərli dostlarımız evin mənfi birinci mərtəbəsi ilə sizləri tanış edim. Yəni, mənfi birinci mərtəbə. O deməkdir ki, burada qaraj sahəsi və əlavə otaqlar var. İstəyə uyğun olaraq bu otaqları qonaq otağı, yataq otağı və digər otaqlar kimi də istifadə edə bilərsiniz. Gəlin, keçək ilk öncə sağ əldə olan evlərimizlə, otaqlarla tanış olaq. Sağda yerləşir birinci otaq. Burada da plastik materiallarına kimi var hamısı. Nə lazım olsa işlədə bilirsiniz. Burada da çox böyük bir
qonaq otağı kimi nəzərdə tutulub, istəsəz qonaq otağı eləyə bilərsiniz. Bütün evlərin, bütün otaqların daha doğrusu istili sistemin xəttinə kimi çəkilib və çox böyük bir geniş qaraj sahəsi. 3 avtomobil sərbəst şəkildə daxil etmək mümkündür. Pultla idarə olunan jalüz qapısına kimi qoyulub. Və digər tərəfdə, qaranlıq olan tərəfdə isə artıq kladovka kimi sahə yarada bilərsiniz. -1 ilə və 1-ci mərtəbə ilə tanış olduq. Hal-hazırda 2-ci mərtəbədəyik və pol sahəsi birlik diklə 1 santlıq, yəni 1 santlıq diklə vurulmuş hər mərtəbədə pol sahəsidir. İstəsəz laminat döşəmələr edə bilərsiniz. Sağda yerləşir 1-ci yataq otağı, 2-ci mərtəbəyə məxsus yataq otağı. Pəncərələrin qarşısı tamamilə açıqdır. Belə bir mükəmməl bir villanın pəncərəsi hara baxa bilər? Öz həyətyanı sahəsinə. Dəhlizdən eyvana keçid xodu. Burada yerləşir 2-ci yataq otağı. Bu yataq otağının da özünə məxsus sanitar qovşağı mövcuddur. İşıq xətləri, elektrik xətlərinə kimi hamısı çəkilib, istilik sistemləri çəkilib, pəncərələr vurulub, tamamilə hazır bir vəziyyətdədir. 4 ədəd yataq otağı var burada. Demək, dəhlizdə yerləşən sanitar qovşaq, bu yataq otağının da özünə məxsus sanitar qovşağı mövcuddur. Keçək digər sahələrlə də tanış olaq. Evlərimiz böyükdür, qısa bir video çəkəcəyik. Buradan da eyvana keçid etmək mümkündür. O yataq otağından və digər yataq otağından eyvana keçid etmək mümkündür. Qalxaq sonuncu, 4-cü mərtəbəyə. Ümumilikdə 8 sotun üzərində 9 otaqlı, 650 kvadratlıq mülkümüz 480 min manata satışa çıxarılıb. 055-291-3565 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Geniş bir şəkildə mansarı var. Buradan eyvana keçid var, oradan eyvana keçid var və hər bir tərəfə pəncərə sahəsi var, dəyərli dostlarımız. Hətta o sahədən də eyvana keçidi var. 480 min manata real müştərilərə endirim nəzərdə tutulub. Sağ olun, sağlıqla qalın.